Bəli, bitib tükənməyən erməni təxribatları onlara dəstək verən dırnaqarası sülməramlılar. Dəfələrlə erməni separatizminə göz yuman, bəzən hətta onlarla birgə sinxron hərəkət edən sülməramlılar deyəsən missiyalarının nədənini unudublar. Xankəndindəki erməni separatçı törtökündürlərindən daha bir təxribat. Separatçılar bir neçə gün bundan əvvəl Xankəndinin mərkəzindən Xocalı aeroportuna, Rus sülhməramlı komandanlığının müvəqqəti qərargah önünə yürüş ediblər. Aeroportun önündən yayılan aksiya kadrlarında isə oradan aslan bayraqlar xüsusi diqqət çəkir. Ərazidə Rus bayrağı ilə yanaşı, Ermənistan bayrağı və Qarabağdakı separatçıların əski parçasının da asıldığı aydınca görünür. Belə də isə sual yaranır. Rusiya Azərbaycanın ərazi bütövlüyünü tanıdığı halda, bəs bu qanunsuzluğa niyə yol və imkan verir. Məsələyə münasibət bildirən siyasi təhlilçilər deyirlər ki, əslində Rusiya özü bu gərginliyin qalmasında maraqlıdır. Ona görə də separatçı hərəkətlərə göz yumur. Bugün Rusiya sülhməramları müvəqqəti olaraq yerləşdiyi Azərbaycan ərazilərində 10 noyabr bəyanatının müddəalarını kobud şəkildə tapdalamaqla məşğuldur. Bugünə qədər nə 10 noyabr bəyanatının 4-cü maddəsi, yəni qanunsuz Ermənistan silahlı birləşmələrinin Xankəndi və ətrafından çıxarılması, nə də 10 noyabr bəyanatının 7-ci maddəsi, hansı ki mən hesab edirəm ki, bu maddə də xüsusi əhəmiyyətə malikdir. Xankəndi, Xocavənd və Qarabağın ətrafından məcburi köçkün düşmüş Azərbaycanlıların rahat və dinç qayıdışı məsələsi təəssüflər olsun, bir dəfə də olsun sülhməramlılar tərəfindən dilə gətirilməyibdir. Təbii ki, bütün bunlar Azərbaycanın Rusiyaya qarşı dürüst və səmimi siyasətinə qarşı edilən provokasiyalar və sabotajlardır. Bu kadrlar bir daha sübut edir ki, Rusiya dırnaqarası sülhməramlıları bölgəyə heç də iki xalqın barışığı üçün gəlməyib. Əksinə, münasibətləri daha da korlamaq və qızışdırmaq üçün gəliblər. Belə də isə gündəmə haqlı olaraq sülhməramlıların bölgəni tərk etməsi tələbi gəlir ki, bu isə bir dövlət olaraq Azərbaycanın tam qanuni haqqı hesab olunur.